Bismillahirrahmanirrahim. Sualımız bundan ibarətdir. Yeni həddi bulğa çatmış qız uşaqları, yəni 9 yaşında olan qız uşaqları oruç tutmalıdırmı? Əvvəl onu qeyd edeyim ki, 9 yaş deyildikdə məqsəd hicri təqvimdən 9 yaşdır, miladi təqvimdən götürdüyünüzdə isə 8 yaş, 8 ay, 20-25 gündür. Yəni bu yaşa yetişmiş qız uşaqları görəsən oruç tutmalıdırmı? Bu barədə bir neçə məsələyə diqqət eləyək. Əgər oruç tutmağın onlar üçün zərəri yoxdursa, bununla belə məsələn, günün uzun olması, yaxud da havanın hərarətinin, istiliyinin yüksək olması səbəbiylə orucu sona dək tutmaq onlar üçün həddən ziyadə çətindirsə və bu çətinlik adətən dözülməzdirsə, orucu tutmalıdır. Və şiddətli zəiflik, yaxud güclü susuzluq hissi səbəbiylə mübarək Ramazan ayının orucunu davam etdirmək onlar üçün həddən ziyadə çətinləşdikdə su içə bilər və qida qəbul eləyə bilər. Təbii ki, bu halda onların orucu pozulacaq. Ayətullah Xamneyi və Ayətullah Sistaninin nəzərinə əsasən. Lakin ehtiyat vacibi əsasən, qida və maye qəbulunda zərurət miqdarı ilə kifayətlənməlidir. Və günün qalan hissəsini orucu pozan işlərdən çəkinməlidir. Yəni, zərurət miqdarı nə qədər idi? Qida qəbulunda və yaxud da maye qəbulunda o miqdarla kifayətlənilməli, digər orucu pozan işlərdən çəkinilməli, hərçənd ki, istənilən halda qida qəbulu orucu batil eləyir. Əgər onlar, bir məsələyə də diqqət eləyək, əgər onlar yüksək kalorili səhər yeməyi yaxud da gün ərzində fiziki fəaliyyətin azaldılması və ya daha artıq istirahat eləməklə çətinliyi aradan qaldıra bilərlərsə, mütləq şəkildə belə eləməlidirlər. Ayətullah Sistaninin nəzərinə əsasən. Amma həm Ayətullah Sistani, həm Ayətullah Xamneyi həzrətlərinin nəzərinə əsasən, bu uşaqlar tutmadığı günlərin gərəkdir ki, qəzasını yerinə yetirsin. Amma Ayətullah Məkarim Şirazinin nəzərinə əsasən, 9 yaş tamam etmiş, yəni 8 yaş, 8 ay, 25 gün tamam etmiş qızlar oruç tutmağa qadir olmasa, o zaman vacib deyil. Əgər növbəti ilin Ramazan ayına qədər qadir olmasa, qəzası da yoxdur. Yəni, növbəti ilin Ramazan ayına qədər qəzasını da tutmağa qüdrətləri çatmasa, o zaman qəza da boyunlarından götürülür, amma hər gün üçün bir fəqirə bir mutəam gərək verilsin. Bir mutəam, yəni 750 qram miqdarında un, çörək, düyü, buğda bu kimi məhsullardan fəqirə gərəkdir ki, verilsin. Növbəti sual bundan ibarətdir ki, yeni həddi buluğa çatmış qız uşağını valideyni məcbur etməsi ilə orucu pozarsa, onun vəzifəsi nədir? Məsələn, valideyndir, uşağı məcbur elədi ki, orucunu açsın. O zaman onun vəzifəsi nədir? Gərək orucunu qəza eləsin və ehtiyat vacibdir ki, valideyn onun kəffarəsini versin. Ayətullah Məkarimin nəzərinə əsasən.